Əliağa Kürçaylıdan Şəhid Meşə şeiri. O uzaq illərin xatirəsidir. Ürəyi kövrəldən, gözü yaşardan. Bu, Kürün kədərli hekayəsidir. Yadıma düşdükcə yanıram inan. Sahildə zümrüdü bir meşə vardı. Söyüdlü, çınarlı, ağca qovaqlı. İl boyu bir yaşıl süfrə açardı. Budağı yuvalı, qoyunu qonaqlı. Meşəni insanlar salmamışdılar. Nə bir alın təri, nə əl qabarı. Anamız təbiət özü bir bahar. Əkmişdi sahilə bu ağacları. Kür o il aşmışdı uca bəndi də. Qala bilməmişdi öz məcrasında. Mənim doğulduğum Muğan kəndi də bir ada olmuşdu su səhrasında. Elə bil başını itirmişdi kür. Gözümdən qovmuşdu şirin yuxumu. Daşanda özü ilə gətirmişdi kür. Sahilə nə qədər ağac toxumu. Elə ki kür yatdı həmin toxumlar. Cücərdi, boyatdı gündə bir çərək. Üstündən keçməmiş üç qış, üç bahar. Bir meşə oldu ki, gəl şəklini çək. Gəldi qucağına onun el elat. Süfrələr salındı kölgəliklərə. Daşanda kürümü söyən cəmat. Ona sağ ol dedi meşəyə görə. Sonra gözə girib yer əkmək üçün torpaq lazım oldu kolxoz sədrinə. O gəlib meşəni qırdırdı bir gün, toxundu çiçəyin, gülün xətrinə. Ağaclar yıxıldı qollu, budaqlı, yuvalar dağıldı çolpalarıyla. Çinarlı, söyüdlü, ağca qovaqlı, meşə yoxa çıxdı sıx qatarıyla. Sədir bostan əkdi meşə yerində, Torpağın nə yaman hikkəsi varmış. Ağılsız, vicdansız tədbir görəndə, torpaq da insandan qisas alarmış. Bircə şamama da bitirmədi yer. Çayır yorğan kimi örtdü torpağı. Sədri muradına yetirmədi yer. Qazancı nə oldu? Elin danlağı. Hər kəndə gələndə dinləyirəm mən, şəhid bir meşənin şikayətini. Özün bir ştil də əkməmisən sən, qoruya bilməzsən el sərvətini.